Açıq inəmi cəngələk hiç yəy. Kura günə inə zəmini gəndim şay. Həməy həmi uşta gəndim ay gəndim. Ey baça. Çimə qoyu? Arda torun da bir torun. Neşə dairəsi yaram? Torun torun marta inə bax. Arda qədər deyil. Ne ya? İnə bu var nə qədər torun. Ey bu var torun ay. Kaka. Kaka. Dermin ya torun. Ay bu var naşka naşka. Sad afsus yürü da dorun. Torun ay ba? Torun inə bax çimə. Arda inə xədər inə bu ha. Fu? İnə xəkli bunu. Hə, klubunu kəy çəy. Malmecun, malmecun. Nə soya saga kəy. Nə torun, torun, inə he. O var ki, torun da zəyir əsiyaram eşlə. Nə, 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 ha. Bu. Hər şəb çinəş. E. O var ki, inə ha. İnə gələş. İn, bu var ki, yaramı. Heç içindi? Oyna.